Təhsil Nazirliyinin sabiq idarə rəisinə qarşı dələduzluqda ittiham olunan Azərbaycan Mübarizləri Partiyasının sədri növbəti dəfə məhkəmə önünə çıxarılıb. Bakı Ağır Cinayətlər Məhkəməsində Ağadur Müslümovun cinayət işi üzrə məhkəmə iclası keçirilib. Hakim Əhməd Quliyevin sədirliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə ittiham olunan Ağadur Müslümov 5 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Məhkəmənin hökmü ilə azadlıqda polis nəzarətində olan Ağadur Müslümov barəsində həbs qəti imkan tədbiri seçilib və o məhkəmə zalında qandallanıb. Qeyd edək, Azərbaycan Mübarizləri Partiyasının sədri Ağadur Müslümov külli miqdarda dələduzluqda ittiham olunur. İş üzrə iki nəfər zərər çəkən var. Onlar İran vətəndaşı Korazmi Alirıza Qorban və Babayev İsaxan Teymuroğludur. Zərər çəkmiş İsaxan Babayev Təhsil Nazirliyinin Tikinti İdarəsinin sabiq rəisi olub. İsaxan Babayev polisə ərizə ilə müraciət edərək 2013-cü ildə Ağadur Müslümova 100 min manat verdiyini, həmin şəxsin bunun müqabilində ona Təhsil Nazirliyinin idarə rəisi vəzifəsində qalmağa köməklik göstərəcəyini vəd etdiyini bildirib. Lakin Müslümov pulu alsa da vədinə əməl etməyib. Misir Mərdanov Təhsil Naziri vəzifəsindən getdikdən sonra Babayev də işdən çıxarılıb.